Qaraşla narahat edirəm. Karandaşla olan portretdə ət rəngi üçün istifadə etdiyiniz karandaşların şəklini çəkib ata bilərsiniz deyə yazmısan. Mən göstərərəm demişəm. Sadəcə vaxtım olmadığı üçün çəkib atmamışam. Amma mütləq və mütləq bunu screenshot eləyirəm. Və sənə istifadə etdiyim qələmləri göndərəcəm. Narahat olma. Əl işi portretləri. Və keçirəm digər takipçimin digər işinə. Baxaq. Wow, nə qədər çox rəsim atmışsan. Salam, TikTok'da videonuzu gördüm. Ayakkabı rəsimləri və bu rəsimləri kompüterdə işləmişsən? Yoxsa əlinlə çəkmişsən? Kompüter işlərinə bənzətdim. Harada çəkmişsən? Çox maraqlı gəldi. Çox gözəl işlərdi. Çox qəşəngdi, çox bəyəndim. Gözəl əl işlərdi. Nuranə 3 Instagram adım. Keşkə yaşını da yazsaydım. Nuranə. Çox gözəl işlərdi. Sadəcə mərak etdim ki, bunları kompüterdə işləmsən. Çünki burada multiklər falan əllə işləməyə oxşatmadım. Və digər takipçimin digər əl işini göstərmək istəyirəm. Salam, salam. Burada gözəl əl işləri var. Daha sonra belə işləri də var. Sulu boya ilə portret işləmişsən. Gözəldir. Sadəcə olaraq saçını biraz daha bəlirginləşdirə bilərsən. Üz tonlamasını biraz daha bəlirginləşdirə bilərsən. Və onda rəsmin daha gözəl ortaya çıxacaq. Burada belə bir mənzərə rəsmidir. Şəlalə, ağac, neçə yaşın olduğunu mərak etdim. Adını da yazmamışsan. Art Nəzrin Bağırova. Keşke yaşını da yazsaydın da, mən sənə bu rəsmində gözəldir. Sulu boyayla işləyirsən. Çox gözəldir. Burada bu bəzəyi qələmlə çəkmişsən. Bunu çox bəyəndim. Belə rəsimlər daha çox işləməyini tövsiyə edirəm. Yaxşı mı? O qədər çoxdur ki, çoxdur ki, düşünürəm videoya yetməz. Əgər videoya yetməsə, part 1, part 2 deyə qeyd eləyəcəm YouTube-da. Digər takipçimin digər əl işi model çəkib, görüm adını qeyd edib. Xeyr, adını qeyd etməyib, Aliyeva. Gözəl modeldir, keşke yaşını bilsəm, Aliyeva. Gözəl modeldir, sadəcə olaraq modelin formasını düzgün qurmamışsan deyə. Biraz başı böyük, bədəni isə ona nisbətən balaca qalıb. Biraz bu texnikanı öyrənsən, bilsən, gözəl rəsimlər çəkərsən. Çox gözəldir, əl qabiliyyətin var. Digər takipçimin bir işini göstərmək istəyirəm. Gözəldir, mənalı bir rəsimdir. Gül, insan. Gözəldir, ağ-qaradır. Sadə qələmlə işlənilib. Şəkillərim çoxdur, hansını göndərəsi bilmədim. Çox gözəldir. Ay, yı, nur, nöqtə, iki. Gözəl rəsimdir, çox bəyəndim. Rəsmini göndərdiyin üçün də təşəkkür edirəm. Deməli, Instagram adını oxuyuram. Stilist Make Jale Rəcəbzadə göndərir. Kuru kafa, wow. Jale Rəcəbzadə, mükəmməldir. Deyəsən, belə rəsimlər daha çox sevirsən. Bu da gözəldir. Mən də atdım şəkillərimi, mən də paylaşsa sevinərəm. Niyə görə də paylaşmayım? Çox gözəl. Deyəsən, bu stili, bu tərzi daha çox sevirsən. Nədənsə çox insan belə bu stil rəsimləri çəkməyi sevir. Mənim bacım da belə stildə çəkir. Kuru kafa, belə ağ-qara rəsimləri daha çox sevir nədənsə. Çox bəyəndim. Və digər takipçim. Mən sizin fanatınızam. Zəhmət olmasa, mənim TikTok'da adım Səlim Naz Bağırzadə. Sizi takip edirəm və çox gözəl əl işləriniz var. Səlim Naz, təşəkkür edirəm.
Salamun Aleyküm Hanım. Benim adım Selim Nazlı. Ressam değilim ama güzel el işlerim var. Buyurun sizin videolarınızı hevesle gözlerim. Teşekkür ederim Selim Naz. Çok sağ ol. Ve bana el işlerini göndermişsin. Çok sağ ol. Çok güzel işlerdi. Beğendim Selim Naz. Ve burada sonda ise Sünger Baba. Güzeldi Selim Naz. Çok çok beğendim. Diğer takipçimin diğer el işlerini göstermek istiyorum. Renkli karandaşlarla natura işleyip daha sonra menzere ve daha sonra böyle bir kızımız var. El işlerim bunlardı. TikTok'tan gelmişim. Adını kaydetmemsen adını ben okuyacağım. Kasımlı Attan Xat 4635. Çok güzel resimlerdi. Çok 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 beğendim. Böyle devam et. Yaxşı mı? Ve diğer resimleri size göstermek istiyorum. Adım Zeynep. Çok güzel. Çok güzel resimdir. Romantik bir resimdir. Daha sonra böyle bir resimler de var. Sen de kara karandaş ve kara kalemle işlemsen çok güzeldi. Zeynep. Böyle devam et. Yaxşı mı Zeynep? Daha sonra diğer bir takipçim gönderip adını kaydetmeyip adını ben okuyacağım. Şafiga Agamirzayeva. Çok güzel resimdi. Bu elleri vapşi beğendim. Çok güzeldi. Ben böyle resimler, karanlık tablolar falan çok seviyorum hakikaten. Bunu evimin en güzel bir köşesine asarım. Çok geçendir. Çok çok beğendim. Mükemmel. Ve diğeri ise heykeldi. Diyesen sen okuyursan Şafiga Agamirzazade. Diyesen okuyursan ince sanatta falan mı okuyursan diye böyle bir heykel de çekmişsen mükemmeldi Şafiga. Böyle devam ile. Diğer takipçimi atıp Art El Elia Art diye. Wow, ben bunu Instagram'da gördüm de wow demedim mi? Wow demedim mi acaba? Bak wow da yazmışam. Bakın wow da yazmışam. Çok mükemmeldi. Çok güzeldi. Çok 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 beğendim. Hakikaten bu artistlere ümumiyyətlə bayılıram. Çok güzel. Ya böyle işler çok sevirəm. Özüm işlemesem de böyle kirli işlerde. Çünkü bizde portre sipariş verende daha çok səliqəli olsun. Ştrixler bilinmesin. Yumuşak tonlama olsun. Deyə mən elə şeylere fikir veriyorum. Ama böyle işlerde görende çok hoşuma gelir. Hakikaten. Çok mükemmeldi, çok beğendim. Ve burada va böyle resimler çok seviyorum. Çok geçendi. Mükemmel. Ya böyle eskizler yani çok seviyorum. Bilirim ki eskizdi bunlar yani böyle bakıp işlemeye sevdiğin için. Koca insan portretler çekmeyi çok seviyorum. Hakikaten. Çünkü onların kırışları, onların derinlikleri falan filan. Yani çok mükemmeldi. Ve burada da diyorsan heykel başı da var. Mükemmeldi. Leyla Art. Sen okuyorsan haradasa yani bunu bilmek istedim. Çok güzel işim var. Ve diğer takipçimin modellerini size göstereyim. Güzel modellerdi. 12 yaşım var. TikTok'taki videonuzu gördüm. Atmak istedim. Çok güzel. Çok ela etmişsin. Çok beğendim. Adını da okuyacağım. İrade Elizade. İrade Elizade. Mükemmeldi. Ve neçə yaşın var? 12 yaşın olduğuna göre çok güzeldi. İrade. Mükemmel işlerdi. Belə devam elə. Yaxşı mı? Moda sahəsi üzrə belə devam etsin. Madinas. Madinas yazıb. Salam, ben sizin videonuzu gördüm. Madinas çok güzel işlerdi. Qara qələmlə çekilen işlerdi. Mənzərə işleri de var. Geyim üzrə de var. Ve böyle şirin bir... Bu neydi bilmedim ama çok şirin bir şeydi. Çok geçendi Madina. Neçə yaşın olduğunu merak ettim. Madina Az. Mükemmel işlerdi. Beğendim. Böyle devam elə. Yaxşı mı? Uğurlar. O kadar çok resim atmışsınız ki. I am Fidan. Ulu önderimiz Heydər Əliyevin resmini çekip. Çok teşekkürler I am Fidan. Ve böyle bir mənzərəsi de var. Geçendir.
daha çok çalışmanı tövsiyə edirəm. Daha çok çalış. Əgər nə qədər çox çalışsan, bir o qədər də gözəl işlər ortaya çıxardacaqsan, ayam filan. Təşəkkür edirəm rəsimlərini göndərdiyin üçün. Daha sonra isə Rüxsarə Ağakişiyeva belə bir rəsim göndərib, model göndərib. Gözəldir. İndiyə kimi heç bir özəl rəsim dərsi görməmişəm. Sara. Gözəldir. Çox bəyəndim. Rəngləri gözəl bərirləmişsən, qatışdıraraq işləmişsən. Gözəldir. Çox-çox bəyəndim. Rüxsarə. İşində uğurlar. Yaxşı mı? Daha sonra isə cvhrr.art rəsimlərini atıb. Gözəl naturadır. Çox gözəl naturadır. Bəyəndim. Çox gözəldir. Keşke bir iki işini də atsaydın da baxsaydın və yaşını da yazsaydın. Çox gözəl naturadır. Çox bəyəndim. Qəşəngdir. Gözəl gözlüm. Rəsimlərini göndərib. Gitaradır və belə rəsimlərdir. Ağqara rəsimlərdir. Salam, profesional rəssam deyiləm. Sadəcə həvəsim var belə. Hansı yaxşıdır? Siz bilərsiniz. Baxsanız, fikir bildirsəz, sevinərəm deyə gedir. Hansı sadəcə yaşını mərak etdim. Yaşına görə, ona görə sənə məsləhət vermək istəyirdim. Ona görə də sən də hansı rəsmi çəkərkən daha çox zövq alırsansa, çalış o rəsmi işlə. İnan mənə, o üzrə daha çox nailiyyətlərin olacaq. Fidan Hüseynova rəsmini göndərib. Fidan gözəldir, bəyəndim. Çox gözəl modeldir. Fidan Hüseynova. Uğurlar Fidan. Dəniz Abdullazadə. Salam Artlola, mən TikTok'dan gəldim. Yaşım 10'dur, əlimdən bu qədər gəldi və mən bunu sənin YouTube videona baxıb çəkdim. Çox gözəldir, çox gözəldir Dəniz. Artlola, bir də adımı və soyadımı deyə bilərsiniz. Abdullazadə Dəniz. Niyə görə də demeyim Dəniz? Çox gözəl əl işlərim var Dəniz. Yaşına görə çox qəşən çəkirsən və belə də çəkməyə davam et. Yaxşı mı? Gözəl rəsimlərdir, bəyəndim. Daha sonra digər bir takipçim Zeynəb Mustafayeva. Zeynəb Mustafayeva gözəl rəsimlərdir. Və sən bunları deyəsən kompüterdə işləmişsən. Çox gözəldir, çox-çox bəyəndim. Qeyri-adi işlərdir. Bu cür formada işlər mənə ilk səndir. Sən göndərmişsən, gözəldir. Kompüterdə işləmişsən. Mükəmməldir Zeynəb. Video nə vaxt hazır olar deyə soruşmuşsun. Əlbəttə ki, video axşama hazırdır Zeynəb. Daha sonra digər bir takipçim. Salam, necəsiz? Yaxşıyam. Dizayn tasarım. Zöhrə.art. Çox gözəl rəsimlərdir. Mənzərə var, natura var, portre var. Və burada sonuncu atdığın rəsimdə deyəsən özünü gəlişdirmək istəyirsən. Yan profil, xətlər falan, köməkçi xətlər. Mükəmməldir Zöhrə, özünü geliştirmek konusunda düzgün yoldasan, bu cür köməkçi xətlərdən istifadə edərək sən portreti asanlıqla qura bilərsən. Və belə Zöhrə art mükəmməldir. Belə davam elə, yaxşı mı? Və keçirik digər takipçimizin digər əl işlərinə. Zəkiş altdan xət. TikTok'dan videodan geldim. Çektiğim resimleri atacaktım. Resim dersine gitmemişim. Elə belə baxan kimi çekebilirim. Çekmişim. Beğensen, paylaşabilirsen. Pis isə tezelerinde çekerim. Başka şey. Hayır, pis değil. Heç de pis değil. Gözeldir. Heç bir müəllim yanına gitmemişsen. Özün baxıb, özün çekirsen. Baxıb çekib qabiliyyətin. Baxıb çekmə qabiliyyətin var. Mükemmeldi. Beğendim. Sonuncu atdığın qız rəsmi də çox gözəldir. Sadəcə olaraq saçlarını biraz önə çıxarda bilərsən. Necə ki, daha çox qələmi bərk basaraq və bu formada saçlarını işləyə bilərsən. Gözəldir, qəşəngdir. Sadəcə biraz tonlama üzərində çalışsan, rəsimlərin daha gözəl üzə çıxacaq. Zəkiş. Belə, Zəkiyə Əlizadə. Adım ve soyadım.
Mənə WhatsApp-da niyə yazırsınız? Axı mən YouTube videosu işləyirəm. Axı mən YouTube videosu çəkirəm. Daha sonra. Mənə icazə verməyəcəklər. Sonra. Digər takipçimin digər gözəl əl işləri. Fidan. Fidan Əliyeva Instagram adı. Çox gözəl rəsimlərdir. Fidan, salam, necəsiniz? Şəkil demişdiniz YouTube kanalı üçün. Bunlar yeni şəkil deyil, 1-2 il olar çəkilib, amma istədim ki, mən də şəkil atım. Çox gözəl etmişsən, Fidan, çox gözəldir. Bəs niyə görə indi də çəkmirsən? Məncə mənim sənə məsləhətim. Elə indi bu dəqiqə mənim videoma baxdıqdan sonra get bir dənə qəşən rəsim çək, yaxşımı? Çox gözəl işlərdir. Rəsim çəkməyi heç bir zaman buraxmayın, yaxşımı? Daha sonra digər bir takipçim mənə rəsimini atıb, çox gözəl Ayşən, altdan xət. Art 98, çox gözəl tablolardı, mükəmməl tablolardı deyə bilərəm hətta. Bu dəniz dalğaları falan, çox gözəl arxa fon bulud mənzərəsidir, mükəmməldir. Mən belə rəsimləri çox sevirəm. Mükəmməldir Ayşən Art 98, belə davam elə, çox gözəl işlərindir, bayıldım. Bir sözlə, 12 yaşım var, ona görə necə çəkmişəm, qeyd edərsiniz, sizi həmişə hər yerdən izləyirəm. Səhifənin adını deməyin, amma Ayan yazıb. Ayan gözəldir, çox gözəl, milli bir işdir, qız qalası, çox gözəl, tar, bizim milli simvolu gərəkdirən bir rəsimdir, çox gözəl rəsimdir. Burada isə polislər və həkimlər, korona və insanları deyə belə bir rəsimdir. Çox gözəldir, Ayan, mükəmməldir. Əgər bunu özündən çəkmirsənsə, mükəmməl bir düşünmə qabiliyyətin var. Əgər yox, baxıb çəkmirsənsə, o da əladır. Onda da baxıb çəkmək qabiliyyətim var. Gözəldir Ayşən, bəyəndim. Və salam, bu mənim rəsmimdir. Mən də atmaq istədim. Adım Ayşə. Ayşə, çox gözəldir. Acaba neçə yaşın var sənin deyə düşünürəm. Deyəsən, roz rənglərdən istifadə etməyi sevirsən. Çox gözəldir Ayşə. Daha da çox rəsimlər çək. Yaxşı mı? Və digər bir takipçimin digər bir rəsmi salam yazıb Asiya Həsənli. Gözəl və düşündürücü bir rəsimdir, insan və başında fotoaparat. Baş yerimizə fotoaparat olsaydı hər şeyi çıx çəkərdik və yaddaşımızda saxlayardıq da. Yaddaşımızın əvəzinə fotolar olardı. Məncə bu daha yaxşıdır. Bir çox rəssamların göz yaddaşları güclü olur. Eyni ilə mənim də. Mənim bu yaddaşdan isə bu yaddaşım daha üstünlük təşkil edir. Mənim göz yaddaşım daha güclüdür. Çünki getdiyim bir yer olsun və yaxud da hər hansı bir çəkdiyim insan portreti olsun. Mən onu ikinci dəfə görürəmsə, artıq mən onu tanıyıram. Nənin ki, bu yaddaş. Ona görə göz yaddaşı olmaq yaxşı bir şeydir. TikTok'da videonuzu gördüm, qatılmaq istədim. Asiya Həsənli, gözəldir Asiya. İşlərində uğurlar arzulayıram. Daha çox rəsimlər çəkmək ümidi ilə. Daha sonra Luna Black. Salam, necəsiz? Mən sizi TikTok'da uzun müddətdir ki, takipçinizəm. Çox təşəkkür edirəm. Həqiqətən möhtəşəmdir. TikTok Luna Black deyə adını qeyd edib. Çox sağ ol Luna, təşəkkür edirəm və gözəl əliş və gözəl qara gələm əlişidir, çox gözəldir. Əhmədzadə Şəhrizad deyə adını da yazıb, mükəmməl Əhmədzadə Şəhrizad, gözəldir. Keşke daha da başqa rəsimlərini atsaydın da, onlara da baxsaydın, mükəmməldir. Daha sonra digər bir takipçim mənə rəsimlərini göndərib və mən onları sizə böyük məmnuniyyətlə göstərirəm. Salam əleyküm, TikTok'da gördüm sonuncu videosunuzu. Əl işinizə mən də qoşulmaq istədim, maraqlı gəldim, mən göndərim. Siz özünüz seçin, mən hamısını paylaşacağım. Hamısını burada paylaşıram və hər kəs də sənin rəsimlərini görür. Çox gözəl, çox maraqlı əl işlərdir. Buradakı qızı vapşi bəyəndim. Qaranlıq belə bir şey mükəmməldir. Və sonuncu at rəsim tablosu gözəldir. Face art, əl, naxış, xına. Mükəmməl. Belə
Deyəsən, rəsimlərə daha çox yatkınsan. Mən həvəskərəm, sadəcə bir ara məşğul idim. Təb gəldi, çəkdim, daha o təb gəlmir deyə dayandırmışam. Amma çox istərdim yenidən o təb gəlsin. Başlayayım, rəssamlıq çox gözəl sənət, insanın ruhunu dincəldir, eyni ilə razıyam. İnsan elə rəsimlərdə olur ki, təb gələndə o rəsmi işlədikdə belə yorulma heç bir şey olmur. Çox asanlıqla həvəslə alınır. Adım Sara, eyni ilə Sara, mən sənlə razıyam. Çalış o həvəsin ölməsin. Əgər o həvəsini öldürən insanlar var və yaxud da ətraf mühitin varsa, çalış onlardan uzaqlaşasan və öz ruhuna, öz içinə daxil olub o həvəsi yenidən ortaya çıxardıb və yenidən işlə. Çünki çox gözəl işlərdir. Niyə görə dayandırırsan, bilmirəm. Çalış dayandırmayın. Çalış rəssamlığı dayandırmayın. Gedin. Bacardığınız qədər gedin. Yorulsaz belə yolun ortasında dayanın, dincəlin, sonra gedin. Heç bir zaman arxaya dönməyin. Yaxşı mı? Ona görə də çalışın, çalışın və yenə çalışın deyə bir məsləhət verirəm. Lale və onun məsləhətləri. Dın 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 dın. Nəysə, bu sadəcə mənim içimdən gəldiyi üçün mən bunu sizə məsləhət bilirəm. Yəni, əlbəttə ki, hər kəsin düşüncə fərqli ayrıdır. Sadəcə bu mənim düşüncə fərqlimdir. Mən belə düşünürəm və sizə də məsləhət bilirəm. Əgər kiməsə düşüncə fərqim yaxşıdırsa, ona yaxşı təsir edirsə, bu mənə də xoş olur. Tamam mı? Daha sonra bitmir, uşaqlar, bitmir. Sizin mənə göndərdiyiniz rəsimlər bitmir. 47 dəqiqədir ki, mən danışıram. Çox böyük ehtimal ki, mən bu videonu 2 hissəyə böləcəm. Və 2 hissəsində elə eyni həmin günü paylaşacağım ki, sizlər gözləməyəsiniz. Daha sonra isə keçirik digər takipçimin rəsimlərinlə. Harada qalmışdıq? Saradan sonra gəlir Tural. Adım Turaldı deyə qeyd edib. Və burada Atatürk'ün rəsmi var və digər bir portret. Çox gözəldir Tural. Neçə yaşım olduğunu təxmin edeyim. Deyəsən 13 falan 14 yaşım var Tural. Gözəldir. Profil şəklindən gördüm deyə deyirəm. Yəni belə. gözəldir Tural. Belə davam elə. Rəsimlərinə belə davam elə. Daha çox gözəl nailiyyətlər qazanacaqsan. Daha sonra digər bir takipçimin rəsimləri Seranın Pamuk Şəkəri deyə. Burada rəsimlər var. Gözəl multik rəsimlərdir. BTS fanı olduğunu düşünürəm. Çünki BTS rəsimləridir. TikTokda videonuzu gördüm. Zəhmət olmasa mənim də şəkillərimi yorumlayın. Gözəldir. Mükəmməldir. Sadəcə olaraq rəsimlərini belə damalı vərəqdə deyil də A4 kağızlarında çəkməyi yoxla. Elə daha gözəl olacaq. Yaxşı mı? Bu A4 vərəqlərində çəkmə rəsimlərini. Burada daha sonra A4 vərəqlərində çəkmişsən. Gözəldir. Çox gözəl portret rəsimlərdir. Sadəcə olaraq biraz tonlamanı düzəltsən, daha gözəl əlişlərin ortaya çıxacaq. Bu şəkillər də dostumundur. Zəhmət olmasa bunları da yorumlayarsınız. Bu rəsimlər dostunun imiş. O zaman dostuna burada məsləhətim odur ki, portret çəkərkən tonlamaya fikir ver. Tonlamanı əgər düzgün etsən, saçını, qaşını daha çox dərinləşdirsən, işlərin bir o qədər daha çox gözəlləşəcək. Sənə isə Saranın Pamuk Şəkəri rəsimlərini A4-də çəkməyi yoxla. Yaxşı mı? Belə damalı vərəqlərdə çəkmə rəsimləri. Daha sonra digər bir takipçimin işini atmaq istəyirəm. A-A-A Cu, U, altdan xət, R, C, H, E, T, C, H, esra.art Instagram hesabıdır. Çox sağ olun, adım da Esmiradır. Bu arada Esmira gözəl bir rəngli portret ilə qarşı qarşıyayam şu anda. Saçlarını biraz daha işləyə bilərsən, Esra. Saçların üstündə biraz daha işləsən, daha gözəl olar deyə düşünürəm. Gözəldir. Esra, Esmira. Çox gözəl və burada qara qələm naturası var. Mükəmməl. Qara qələm naturmort mükəmməldir. Deyəsən, haradasa oxuyursan Esra, Esmira.
Diğer bir takipçim, selamun aleyküm hanım. Ben de öz şeklimi atmak istedim. Adım Reyna Kasımzade. Wow, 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 wow. Güzeldir. Vay, çok beğendim ve üzerinde küçük minnoş nakışlar bile var. Bunu işlemek çok sabır talep eden bir şeydir. Eğer o nakışları böyle hazır nakışlar değilse, vurmamışsansa üstüne güzeldir. Elinle işlemişsense güzeldir, çok güzeldir. Mükemmeldir hatta diyebilirim. Reyna, geçendi. Böyle resimler işte, bu tarzı beğendim. Tamam mı? Böyle resimler işte. Daha sonra diğer bir takipçim atıp Zeynep, salam buyurun adım Zeynep'dir. Güzel bir renkli gelen portresi atmışsan Zeynep. Çok güzeldi, çok geçenli. Görürsen neçe yaşım var Zeynep. Mükemmeldi, beğendim. Daha çok böyle resimler çek, yaxşı mı? Daha sonra diğer bir takipçim Feride atıp geyim dizaynı salam. Gözəl geyimlərdir, gözəl modellərdir. Mən sizə həmişə baxıram. Daha da həvəslənirəm. Həsənzadə Fəridə. Gözəl rəsimlərdir Fəridə. Çox bəyəndim. Keşkə bu rəsimləri də rəngləsən. Belə ağqara saxlama. Çəkdinsə bunları rənglə. Tamam mı? Daha sonra digər takipçimin digər əl işlərinə keçmək istəyirəm. Çox-çox rəsim atmışsınız. Çox sağ olun. Elay. Manaflı, salam videonuza baxdım. Mən də qoşulmaq istədim yarışınıza. Hansı rəsmimdən xoşunuz gəlsə onu paylaşarsınız. Hamısını paylaşacağım. Çox gözəl rəsimlərdir. Hətta və hətta sərgilərə belə qatılmışsan. Elay. Rəsim müsabiqələrində yarışlarda sertifikatlar da qazanmışam. Təbriklər. Mükəmməldir. Daha çox yarışa qatılaraq daha çox sertifikatlar əldə etməyin. Ümidi ilə çox gözəl işlərdir. Adım Manaflı Elay, 12 yaşım var. Gözəldir Elay, səni təbrik edirəm. Çox gözəl işlərdir. Rəssamlığı buraxma, həmişə belə davam et. Keçirəm digər takipçimin digər rəsimlərinə, digər əl işlərinə. Kim göndərib? Heç bir müəllim yanına getmədən çəkdiyim əl qabiliyyətimdir və sevirəm də rəsim çəkmək. Sonuna qədər gedəcəm inşallah. İnşallah. Sizi də çox bəyənirəm. Videolarını da uğurlar. Təşəkkür edirəm. Adı isə Fatimədir. Fatimə çox sağ ol. Çox təşəkkür edirəm. Əl işlərin qara qələm işləmişsən. Burada stol var və stolun üstündə parça var. Digər işin isə naturadır. Çox gözəl. Bu natura mənə deyəsə 3-cü dəfədir göndərilir. Bu İnternet şəklidir, yoxsa əl işidir deyə bunu hamınız çəkirsiniz və yaxud da kurslarda mı bunu sizə çəkdirirlər, bilmədim. Amma çox gözəldir, çox gözəl rəsimlərdir. Fatimə, gözəldir. Deyəsən, hansısa kursa gedirsən və yaxud da haradasa oxuyursan. Ha, heç bir müəllim yanına getmədən işləmişsən. Mükəmməldir o zaman. Yəni, heç bir müəllim yanına getmədən işləmişsənsə, mükəmməldir. Belə davam et. Digər takipçimin digər əl işlərini sizə göstərirəm. Adı Aytacdır. Salam Aytac. Çox gözəl modellər, portrelər var. Salam, bunları da mən çəkmişəm. Çox gözəldir. Mən sizi YouTube-da takip edirəm. Çox sağ ol Aytac. Təşəkkür edirəm. Sənə bir dənə kalp. Kalp, kalp. Çox gözəldir. Video nə vaxt olacaq? Video ilə bugün olacaq. Bir də ki, sulu boyanı rəsim çəkib paylaşa bilərsiniz, zəhmət olmasa. Əlbəttə ki, sulu boyalı rəsim çəkib paylaşaram sənin üçün.